Hoş gördüğünüz izleyiciler, 24 dakikalık programımızda sizinleyik. Bugün ülkemizde karantin rejiminin yumuşaldılması üzere ilk gün sayılır ve ümumiyyətlə karantin rejiminin yumuşaldılması zəruret idi mi, vacib idi mi veyahut da bu her hansı bir müvəqqət karakter daşıyır? Ölkədə karantin rejiminə riayət olunması hansı həddədir? Ölkədə koronavirusa yoluxma hallarının faiz dinamikası hansı deməli ölçüyə uyğunlaşdırılır? Yəni bununla bağlı mən istəyərdim ki bugünkü eləşimizdə tanınmış həkim, professor, tibb elmləri doktoru Adil Qeybulla ilə bu məsələlərə aydınlık gətirək. Professor xoş gördük. Xoş gördük. Təşəkkürlər, sağ olun, gəldiniz. Öncə bundan başlayaq. Bu yumşaldılma zərurət idi mi gerçəkdən? Ümumiyyətlə, insanlar uzun müddətdir azadlıqlara öyrəniblər. Yəni, sərbəst gəzmək və s. Çox adam işləmir, sovet dövründə kim onlardan soruşan yoxdur ki, belə filan. Yəni, bu xeyli azadlıqlar dövründə birdən-bir insanların yəni, ev şəraitində bu karantin şərtləri altında saxlama xeyli çətinlik törədirdi. Amma ümumiyyətlə, karantin rejimi bu təcrübə göstərdi ki, bu rejimin yumşaldılması çoxdan lazım idi. Əslində, sərt tədbirlər elə də bir önəm daşımır. Bu düzdür, bu yoluxmaların qarşısını aldı müəyyən qədər, işçilərin qarşısını aldı təbii ki, amma yenə də biz bu rejimi yumuşaldırıq və təbii ki, əvvəlki rejimə qayıdırıq və onu göstərir ki, yenidən yoluxmaların dinamikası arta bilər. Ona görə də biz tamamilə biraz başqa yolla getməliyik. Yəni, daha çox karantin qaydalarını sərtləşdirmək yox, əksinə ictimai həyatın fəallığını artırmaq, sosial sahədə fəallığı artırmaq, bu ilə yanaşı insanların icbari şəkildə karantin davranışlarına əməl eləməsi istiqamətə əsas tutulmalıdır. Professor, bu maariflənmə ilə olar da, adətən belə olur. Bizim ölkədə bununla bağlı kifayət qədər maarifləndirmə sahələri varmı? Təəssüflər olsun ki, bu sərt karantin tədbirləri dövründə dövrü göstərir ki, bizim çox ciddi ehtiyacımız var insanların psixoloji reabilitasiyasına. O istiqamətli işlər çox zəif gedir, zəif getdi daha doğrusu. Çünki ölkənin psixoloqları, din xadimləri, tanınmış adamlar, bunların resurslarından insanlara təbliğatı baxımdan sakitləşdirmək üçün, panikaya düşməmək üçün, depresiyaya düşməmək üçün, gələcəyə ümid yaratmaq üçün kifayət qədər istifadə olunmadı və psixoloqların da potensialı yetərli deyil, açıq etiraf eləmək lazım. Çünki mən danışanları qulaq astım, bunlar bu cür situasiyalara və bu cür kütləvi olaraq, yəni insanların bu psixoloji yardım ehtiyacı olan situasiyalar hazır deyillər. Və təbii ki, biz bunu mütləq nəzər almalıyıq, çünki pandemiya bizi birdən-birə qarşıladı və hər bir situasiya birdən-birə baş verir, belə çətin situasiyalar və o dövr üçün də bizim bu resurslarımız olmalıdır. Təbii ki, Dünya Səhiyyə Təşkilatı bütün bunları araşdıracaq, gələcək üçün bir alqoritm hazırlayacaq. Amma mən düşünürəm ki, daha çox biz bu cür situasiyalarda, xüsusilə hava damcı yolundan yayılan infeksiyalar zamanı əsas diqqəti karantin davranışlarının icbari şəkildə yönətməli və sosial həyatı biraz sərbəst bıraxmalıyıq. Bəs buradan belə bir nəticə çıxır ki, 81-03 tendensiyası özünü doğrultmayıb belə çıxır. Bəli, əslində, mən hesab edirəm ki, indiki yoluxmalar daha çox həmin o SMS razılaşmaları, icazələri dövründə insanların bu icazələri olaraq bir-birinə qonaq getməsi, ziyafətləri təşkil etməsi, piknikləri təşkil eləməsi, ondan başqa, deyək ki, həyətlərdə düşüb domino oynamaq, söhbət eləmək, çay içmək, liftlə qalxıb düşmək, bütün bunlar yoluxmaların əsasına dayanır bugünkü və Amerika təcrübəsi göstərir ki, xeyli adam liftə yoluxur. Liftə çox yaxın məsafədə insanlar düşür, orada qeyri-adi danışır, salam verir və yaxud da nəfəs alır və s. bu yoluxma şərtləndirir və bir də liftin düyməsinə basır, qapı dəstəyi və s. bütün bunlar müəyyən kontakt yolu ilə yoluxmaları təmin edir. Ona görə də hesab edirəm ki, karantin qaydalarına ciddi əməl edilmədi. Təbii ki, polis hər yerdə nəzarət edə bilməz. Məsələn, Bakı kəndlərində,
bina evlərin heyətlərində buna riayət olunmadı və bu da indiki yoxlamaların əsasında dayanır. O ki, qaldı SMS indiki yumuşalmalardan sonraki yoluxmaları biz bir müddətdən sonra hiss eləyəcəyik. Yəni, bizim gördüyümüz odur ki, insanlar qətiyyən bu qaydaları gözləmir, bir ignor eləyir situasiyanı. Saygısızlık nümayiş elətdirirlər və bu təbii bahamiyə aid deyil, amma SYT aiddir. Doktor, təbii ki, insanlar bayaqlarda qeyd etdi ki, mariflənmə çox önəmlidir. Və amma indi may ayının 18-dən itibarən yumuşalma varsa, yəni əslində SMS biraz məhdudiyyəti yaratmışdı, amma gerçəkdən də görünən budur ki, bu məhdudiyyətlər bəziləri hətta o gün ekranlarda da göstərdilər. Qəsdən leytinant formasını giyərək belə küçədə gəzməkdə israrlıdır. Nəyə? İnsanlarda bir azadlıq eşqi var. İndi bu azadlıq eşqi koronavirusa qarşı da ola bilər, COVID-19-a qarşı da ola bilər. Bir də ümumiyyətlə cəmiyyətdəki baş verən o despotik rejimlərdə də daha çox özü göstərir. Mənim demək istədiyim başqadır. Sizin təxminləriniz nədir? Məsələn, 31-nə qədər hər halda karantin rejimi qalır və bu 2 həftə müddətində və dinamikada göstərdi ki, artıq xəstə yoluxma hallarının sayında artım da müşahidə olunub. Siz nə düşünürsünüz? Biraz da yumuşalmadan sonra hansı sonuclar ola bilər? Əgər biz karantin davranışlarına ciddi əməl etsək, təbii ki, yoluxma sayının belə ciddi artmasını görməyəsi. Amma insanların bu cür davranışları göstərir ki, yoluxma sayı həddən artıq artacaq. Məsələn, elə gün ola bilər ki, biz 600-700 gün ərzində yoluxma görə bilərik. Təbii ki, bu cür yoluxma fonunda itkilər də çox olacaq. Ona görə də və infeksiyanın rayonlara, Azərbaycanın ayrı-ayrı regionlarına yayılması, yəni epidemioloji coğrafiyanın genişlənməsinin şahidi ola bilərik. Və bütün bunlar əsasən vətəndaş məsuliyyətsizliyinə dayanır. Yəni, vətəndaş məsuliyyəti təmin olunmamış, karantin şərtləri gərək yumşaldılmayaydı, yaxud da ki, əvvəlcədən bunların üzərinə daha ciddi dayanılardı. Və bugün bir insan, əgər maska taxmırsa, situasiyanı ignor edirsə, heç bir sosial məsafə gözləmirsə, nə bilim, başqa dezinfeksiya tədbirləri, yəni bu situasiya ignor edirsə, o təkcə öz həyat üçün təhlükə yaratmır, ətraf üçün, ailəsi üçün, bütövlükdə millət üçün. Yəni, bunu anlamaq lazımdır. Televiziya ekranlarından aparılan təbliğat yetərli deyil, təəssüflər olsun. Biz televiziya ekranlarından ATV-də, bir də mənim hansı kanalda ancaq operativ qərargahın məlumatlarını görür. O məlumat da o qədər optimist ruhda köklənib ki, sanki elə bir ortada heç nə yoxdur. Yəni, söhbət odur ki, müəyyən qədər insanlara məsuliyyət hissinin olmasını deməli, aşılamaq lazımdır. Məsələn, sosial şəbəkələrdə mən hərdən bir müəyyən yazılar yazıram, görürəm ki, bəzi adamlar buna etiraz edirlər ki, yəni belə bir şey yoxdur, bu şişirdilir və s. Mən axırda məcbur oldum. Öz şəxsi müşahidələrimdən şəxsən bir 7 xəstəni mən tapmışam, göndərmişəm, yəni spesifik xəstəxanaya. Şəxsi müşahidəmlə gördüyüm xəstənin ağciyərinin şəklini yüklədim sosial şəbəkəyə. Yəni, budur, mənzərə budur. Və bu mənzərə ilə biz niyə üzləşməliyik? Türkiyə kimi bir dövlətdə biz cavan həkimimizi itirdik koronavirusdan, bu ağırlaşmadan. Sonra bu Gəncədə bir həkimimizi itirdik. Bir neçə həkim ağır durumdan çıxdı və həmin ağır durumdan çıxmış adamların hələ gələcəkdə vəziyyəti necə olacaq? Bunlar nə qədər əmək qabiliyyətini saxlaya biləcəklər? Bunlar da sual altındadır. Axı, bu məsələyə bu cür yanaşma mən anlaya bilmirəm sadəcə olaraq. Doktor, ikili yanaşma mövcuddur. Yəni, məsələn, tibbi baxımdan, yəni həkimlərin cəfakeşliyi, fədakarlığı, bu baxımdan cəmiyyətdə bir sanki həkimlərə bir vəfa borcu hiss olunur. Bir də dövlətin, yəni hökumətin üzərinə düşən vəzifələrlə bağlı bir mənalı fikirlər mövcud deyil. Özəlliklə, bir dəfəlik müavinətlərin verilməsi ilə bağlı. Biz ziyalı kimi, bir ictimai xadim kimi, yəni təkcə həkim kimi yox. Bununla bağlı düşüncəniz nədir? Elə o da əslində sosial reabilitasiya və sosial müdafiə tədbirlərinin bir hissəsi kimi dəyərləndirilməlidir. Əlbəttə, evdə qalan vətəndaşların sosial müdafiəsinin təmini ilə bağlı ciddi işlər görülməli idi.
Düzdür, pandemiya bizi qarşıladı, təkcə biz yox, bütün dünya ölkələrini. Və belə retrospektiv araşdırma aparsaq, xeyli yanlışlıqlar var hər bir ölkədə. Avropa ölkələrində də, bizdə də, elə Amerikada da, hər yerdə də. Amma məsələ bundan gedir ki, insanlar daha çox ümitsiz vəziyyətdə olmamalıdırlar. Yəni, vətəndaş əgər bugün evdə qalırsa, onun sosial müdafiə ehtiyacı varsa, dövlət onu təmin eləməlidir. Dövlət vətəndaşın arxasında dayanmalıdır. Vətəndaş dövlətin o gücünü öz sinində hiss eləməlidir. O baxımdan da hesab edirəm ki, əlbəttə orada da xeyli problemlər yaşandı və bu onu göstərir ki, bizim dövlət orqanları bu cür ekstremal situasiyalara tam hazır deyil. Evet, hazır deyil. O ki, qaldı prosesin bundan sonraki hissəsində. İndi hər halda biz ötən dövr artıq keçib, o dövrün yanlışlıqları artıq tarixdir onu araşdırıb, araşdırmaq sonraki mərhələdir. Amma gələcəyə baxaq, biz nə etməliyik? Mən düşünürəm ki, birinci növbədə marifləndirmişsiniz, siz tam düz qeyd edirsiniz ki, marifləndirmə işi hər yerdə aparılmalıdır. Bütün media bu işə cəlb olunmalıdır. Onsuz da medianın da marağındadır, xəbər necə deyərlər, əhaliyə xəbər çatdıran, xəbər mənbəyi kimi. Media da bu işdə maraqlı olmalıdır və bu işi detallarına qədər, məsələn, mən gündəlik mediada ayrı-ayrı qəzetlərdən, jurnallardan, ayrı-ayrı ölkələrdə gedən izləyirdim bu məqalələri, münasibətləri. Yəni, çalışırlar jurnalistlər, maksimum məlumat əldə edib bölüşsünlər. Amma hesab edirəm ki, biz əsas diqqəti marifləndirmə istiqamətində yönəltməliyik ki, ən az insanlar bunu dərk eləsinlər. İndi siz diqqət edin. Əgər vətəndaş xəstələnir, küçədə böyük bir miqdar xəstələnmə sayı olur və küçədə kimsə gedib yıxılır o Wuhan şəhərində olduğu kimsinin. Biz o səviyyəyə qədər niyə gözləməliyik? Onu niyə o səviyyəyə çatdırmalıyıq? Ondan sonra panikaya düşüb hansısa bir tədbirlərə əl atmaq zorunda qalmalıyıq. Mən düşünürəm ki, marifləndirmə həm də profilaktik olaraq buna lazımdır. Biz preventiv tədbirlərə önəm verməliyik. Mən hesab edirəm ki, bütün sosial həyatın fəal işləməsi fonunda insanların karantin davranışlarının ciddi əməl eləməsi şərti ilə biz daha çox uğurlara nail ola bilərik. Doktor, səhv etmirəmsə sırağa günü idi. Belə bir həyəcan təbli çalmışdınız ki, Azal rəhbərliyinə müraciət etmişdiniz bizim xaricdə qalan tələbələrlə bağlı. Mən istəyərdim ki, bax, bu günləri ölkəyə hakimiyyət təmsilçiləri də qeyd edirlər ki, kifayət qədər gətirilib, hətta 10 mindən yuxarı tələbənin gətirilməsindən söhbət gedirdi. Amma həm şərait baxımından, məsələn, Naxçıvandakıların şəraitini gördük, bircə Bakıya gəlib çatan tələbələrin şəraitləri normal olub. Amma qalanlar da var imiş. Bax, onlarla bağlı həyəcan təbili hardan yarandı? Xarici vətəndaşların ölkə evakuasiyasından bağlı işlər tamamilə qeyri-qənaət bəxşdir. Əvvəla, bizim xeyli tələbələrimiz Avropada qalıblar. Siz diqqət edin ki, bunların bəziləri öz hesabını oxuyurlar, öz resursları hesabına. Bu yataqxanada qalmaq, gündəlik həyat orada bahadır və indiki dövrdə manatın bu ucuzlaşması fonunda orada qalmaq xeyli çətindir. Və bu tələbələr orada, elə tələbə var ki, mən məlumatlıyam da, yataqxanada tək qalıb demək. Çinin vətəndaşları da gedib, başqa ölkələrinki də gedib, yataqxanada tək qalıb. Yəni, bu vətəndaşa kim sahib çıxacaq? Azalın, yəni bir təyyarəsi yoxdur ki, gedib bu tələbələri hər ölkədən 200-300 tələbəni gedib gətsin bura. Və bir qayda var, gələni də hamısını göndərlər karantinə. Bu qayda tamamilə zəbdir. Bax, indi siz diqqət edin, əgər gündə 400, 500, 600 xəstələnsə insan, artıq hamını qəbul etmək imkanı olmayacaq. Hə. Məcbur olacaqlar daha yüngülləri evə göndərmək. Deməli, bu cür yol tutula bilirsə, elə onda da biz axı niyə dünyanın getdiyi yolla getməyək? Dünyada da bu cür vətəndaşlar gəlirdilər ölkəyə, yoxlanırdılar. Onlarda heç bir klinika yoxsa ev karantinində, 2 həftəlik göndərilirdilər. Müəyyən şərtlər olaraq başa salıb ki, evdə davranış qaydaları necə olacaq? Ondan sonra isə onlardan karantin götürülürdü. Təbii ki, sahə həkimləri, mən bir dəfə qeyd eləmişdim, sahə həkimlərini cəlb eləmək olar bu işə. Onlar mütəmadi olaraq nəzarət edə bilər bu prosesə. Və dövlətin də çiyindən yük düşməz. Axı, nə maraq var ki, bizim tələbələr məhz gedib müxtəlif mehmanxanalarda məcburən qalmalı.
aldılar. Bu da maraq nədən ibarətdir? Yəni, biraz mahiyyətdən kənarlaşmadır bu. Yəni, biraz da görüntü bəlkə xatirinədir. Bunu hər halda siz daha yaxşı bilirsiniz mütəxəssis kimi. Yeri gəlmişkən, profesor, qeyd etdiniz ki, dünya praktikası. Bax, bu koronavirusla mübarizədə hansı ölkələrin nümunələri var? Məsələn, mən İsveç nümunəsini bilirəm ki, daha çox belə rahatlığa... Bax, Almanya nümunəsi var ortada, İsveç nümunəsi var, Türkiyə nümunəsi var, Amerika nümunəsi var. Mən hesab edirəm ki, məsələn, Alman nümunəsi çox normal nümunədir. Yəni, burada karantin tədbirləri yumuşaldıqdan sonra karantin davranışlarına ciddi şəkildə əməl olunur. İnsanlar özləri şüurlu şəkildə bunu eləyirlər. Təbii ki, eləməyənlər də müəyyən bir ictimai pressing altındadırlar və onu eləmək zorundadırlar. İsveçrədə sosial həyat fəal şəkildə davam elədi, amma karantin davranışlarına əməl elədilər. Məsələn, yəni Azərbaycanda da biz daha çox pozitiv təcrübələri toplamalıyıq, ona əməl eləməliyik. Bizdə Azərbaycan bir təcrübəsi deyilən bir şey var və o da nəyə daha çox istinad edir? Xəstə azlığına. Amma indi ki, artır. Yəni, biz xəstə azlığı ilə lovğalanmamalıyıq. Mən düşünürəm ki, biz daha çox işimizi düzgün qurmalıyıq. Xəstə azlığı ilə xəstə çoxluğunun fərqi testlərdən sonra mı bəlli olur? Əslində, mən sizə deyim ki, testlər özləri tam dəqiq göstərici deyil. Aha. Koronavirusda xəstələr olub, real klinikanla, rengen müayinəsinin cavabı ilə, hətta bütün müalicə proseslərində test mənfi çıxır. Testlərin, istər ekspres, istər planlı testlər olsun, bunların spesifiklik, həssaslıq, dəqiqlik göstəriciləri var. Bu göstəricilər yəni kifayət qədər yüksək deyil. Məsələn, polimeraz zəncirvari reaksiya deyilən bir hal var. O daha dəqiq yoxlamaq üçündür. 95% dəqiqliyə malikdir. O da bütün vətəndaşları o cür müayinədən keçirmək yəni imkan xaricindədir. O baxımdan da birinci növbədə biz testlərdən çox daha çox klinikaya diqqət eləməliyik. Yəni, klinik xəstələri, hansılar ki, real olaraq xəstəliyi keçirdirlər, əlamətləri üzrədir, bunlar qospitalizasiya olunur. Qalan xəstələr isə ev şəraitində nəzarətdə olurlar. Profesor, 5 milyona yaxınlaşır dünya üzrə xəstəliyə tutulanların sayı və ən çox, indi məndə əlimdə statistika var, 1,5 milyon Amerika Birləşmiş Ştatlarındadır və 90 mindən artıq ölü var. Yəni 91 min artıq bugünə olan statistika. Və nəyə görə mən Amerika Birləşmiş Ştatlarını misal gətirdim? Çünki fərq o biri ölkələrdən həddən artıq çoxdur. Çünki Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump da 2 həftə öncə, həm də dövlət katibi Mike Pompeo da artıq bu virusun bir insan tərəfindən idarə olunan deyə bir iddialarını irəli sürmüşdülər. Bir mütəxəssis kimi mən istəyərdim, bu nə dərəcədə realdır bu? Bilirsiniz, virusun doğal olub olmadığı, laboratoriya şəraitində yaradıldığı haqqında müxtəlif fikirlər var. Bu fikirlərin indi heç bir önəmi yoxdur. Bu, gələcəyin məsələsidir. Əgər viruslar məqsədli şəkildə hazırlanıbsa və yaxud da bir laboratoriyadan məsuliyyətsizliklə bu bayrə çıxıb insanları xəstələndiribsə, təbii ki, bunun öz məsuliyyəti var. Hər bir situasiyanın öz hüquqi məsuliyyəti var. Və insanlar üzərində klinik eksperimentlərlə bağlı Haqa konvensiyası var, Helsinski deklarasiyası var. Təbii ki, bunların çərçivəsində bu məsələlər gələcəkdə müzakirə oluna bilər. Mütəmadi olaraq bu cür fikirlər, bu cür ittihamlar səslənir. Amma faktı odur ki, biz artıq bu yoluxmuş, pandemiya törətmiş, getdikcə də epidemioloji coğrafiyası genişlənən, işçilərlə müşahidə olunan bir ciddi infeksiyanın üzəyi. Bugün bütün dünyanın gücü səfərbər olmalıdır bunu maksimum lokallaşdırmağa. Ona görə də biz bütün gücümüzü səfərbər eləməliyik. Bu bir dünyanın işi, bir ölkənin işi deyil. Bu bütün hər bir ölkənin işidir. Şübhəsiz. Profesor, burada hər halda mən bayaqlar Amerikanın statistik rəqəmlərini, yəni Ümumdünya Səhiyyə Təşkilatının açıqladığı rəqəmlərdir. Bəs Amerikada əhali sayına görə Çindən qat-qat az. Məsələn, Rusiyanın təxminən əhali sayı bərabərdir və s. Yəni, bunu müqayisə etmək istəmirəm. Niyə birdən-bir Amerikada yoluxma halları həddən artıq çox oldu? Amerikada ilkin olaraq yanaşmada böyük yanlışlıq oldu. Bu, infeksiya sayğısızlığı oldu. Bilir ki, Amerika çox intensiv bir ölkədir. Burada böyük bir miqrasiya var. Əhali orada daxil olur və xaric olur.
həm turistlər, həm elmi tədqiqat işinə məşğul olanlar, müxtəlif cür. Yəni, bura elə İtaliyanın özünə də böyük bir axın oldu və bu axın təbii ki, Amerikada xeyli insan yox. Amerikada da yəni 300 milyondan çox əhali var. Təsəvvür edin ki, bu qədər əhali özü həmin bəzi intensiv ştatlarda özünü göstərdi. Məsələn, New Yorkda. Niyə başqa elə ştatlarda var? Çox minimal. Yəni, gəliş-gediş faktoru çox önəmlidir. Daha çox olan yerlərdə. O cümlədən bilir ki, New York dünyanın az qalı ikinci paytaxtı sayılır. Yəni, belə bir ölkədə, belə bir şəhərdə təbii ki, daha çox olmalıdır. Çində niyə bu məsələ lokallaşdırıla bildi? Çində tamamilə düzgün və kifayət qədər intensiv tədbirlər gördülər. Oradakı tədbirlər nədən ibarət idi? Birincisi, çox sərt tədbirlər insanlara qarşı. Amerikada belə sərt tədbirlər yoxdur. Burada insan haqları faktoru var, Çin dövlətinin sərt dövlət olması faktoru var. Evdən çıxanlar hətta güllə atmağa qədər tədbirlər gördülər və insanlar evdə sosial məsafəni gözlədilər. Küçələr kütləvi dezinfeksiya oldu, robotları qoşdular, dronları qoşdular, ev dərman evə getdi, qidalanma. Sonra maddi imkanlar, digər faktorlar və infeksiya yerində lokallaşdırdı, o Wuhan şəhərindən çıxa bilmədi. Mən hesab edirəm ki, Çin düzgün tədbir gördü. Bütün ölkələr o tədbirləri görə bilmədilər. Yəni, bəzən qapalı olmalı, bəzən despotik rejimlər bu məsələdə. Yəni, burada sərt tədbirlərin önəmi çoxdur. Bax, indi biz, təsəvvür edin, insanları SMS qadağalığa götürüb, sosial həyat yumuşaldılır karantin qaydalara, amma insanlar həmin vətəndaş məsuliyyətindən bu şey yanaşmırlar. Amma sərt tədbirlər olsa, təbii ki, insanlar ona yanaşma zorundadırlar və təbii bu infeksiyanın yayılmanın qarşısını alır və lokallaşdırmaq üçün. Çox təşəkkür edirəm, professor. Mən sonda istəyərdim ki, Kanal 13 olaraq apardığımız rəy sorğusunu sizinlə də bölüşəm, izləyicilərimizlə bölüşəm. İzləyicilərimizdən fikir öyrənmişik, koronavirusla bağlı karantin rejiminin nisbətən yumuşaldılması necə dəyərləndirirsiniz? Təqdir edirəm, düz addımdır 8%, mayın 31-dən sonra yumuşaldılmalı idi, tələsik qərardır 9%, hələlik heç cür yumuşaltmaq olmaz, ikinci dalga qorxusu var 12%, mənə fərqi yoxdur 7% və nəhayət ümumiyyətlə karantin rejimi ləğv edilməlidir 64%. Siz necə, razılaşırsınız bu fikirlə? Mən hesab edirəm ki, axırıncı cavab müəyyən qədər haqlıdır, amma onun yarımçıq cavabdır. Yəni, karantin tədbirləri, karantin qaydaları ümumiyyətlə tamamilə yumşaldılmalıdır, amma karantin davranışları sərtləşdirilməlidir. Yəni, bayaq qayıtdığımız söhbətin əvvəlinə qayıdaq ki, yəni, ümumiyyətlə karantin rejiminin ləğv edilməsində məqsəd burada 64%-in yəqin ki, bizim izləyicilərimiz də... Əgər izləyicilər o nəzərdə tutularsa, bəli, mən razıyam ki, sosial həyat yumuşaldılmalıdır, amma karantin davranışları sərtləşdirilməlidir. Siz dediniz, zaten dediniz ki, bu karantin rejimi effektiv deyil. Çünki əhali buna riayət eləmir. Elə isə artıq fərdi məsuliyyətdir, yəni bu xəstəlikdən qorxmalıdır. Yəni siz düşünürsünüz mü, 31-dən sonra durum necə olar? Mən hesab edirəm ki, yay aylarında karantin qaydalarını sərtləşdirmək insanlar üçün çox ciddi fəsadlar yarada bilər. Çünki evdə oturmaq bu işçilərdə çox çətin olar. Ona görə də insanlar daha çox karantin davranışlarına ciddi riayət eləməlidir. Dövlət də bu ilə bağlı ciddi düşünməlidir, mexanizmlər düşünməlidir. Mən yenə deyirəm, biz televiziya ekranlarında maariflənmiş işinə ciddi fikir vermək. Bu ilə bağlı böyük bir mütəxəssis ordusu səfərbər olunmalıdır bu işə. Təəssüflər olsun ki, biz bunu müşahidə eləmirik. Çox təşəkkürlər, professor. Yəqin ki, 31-dən sonra hər halda bu bir dövlətin qərarıdır, hökumətin qərarıdır. Amma siz bir mütəxəssis kimi buna fikrinizi bildirdiniz. Hər halda bizim tək istədiyimiz budur ki, Azərbaycan olaraq bu durumdan, hətta bəşəriyyət olaraq bu durumdan ən az xəsarətlə, ən az itkilərlə çıxar. Sizə təşəkkür edirəm. Əziz izləyicilərimiz, verilişimizin bugünkü qonağı, yəni 24 dəqiqə məhz tibb bölümlər doktoru Professor Adil Qeybulla ilə ölkədəki karantin rejiminin yumşaldılmasına aydınlıq gətirdik. Sağ olun, sağlıqla qalın.